Cəmiyyətinə çıxardı. Hamısı o tərbiyyədən asıldı, Allah haqqı. Hamısı özünü o. Uşaq, hazırlığa uşağa gedirdi. Tahirə deyir ki, doğru, başına dönüm. Zeyləmə girən deyir, pılzat Səmir Hüsənlən deyir. O uşaqlar da götür gəldinə. O uşaq deyirəm, doğru nə varsa, deyir, mən örgədirəm. Mən deyir, atoları deyir, fizikanı mənə biraz yetir ki. Əsgər gedi, yanına gedmişəm, deyir, amma doğru, ata deyir, gəlmə də, deyir. Valla uzaqdır, deyir, qıymıram, deyir, gəlmək üzrə, uzaq. Ay, deyirəm yanına, nə qədər, deyir, görəm, gedib gələcək, deyir, maşın. Yaxı, elə bir axırınca ürəyinə damış, deyir, şəkildə çəkdir, deyir, oturdu bizə. Aynı önlərim bir yerdir, anasına yığa bir yerdir, şərfin zadına bir yerdir. Gənə parçına onlardır. Gidib ürəyinə damışdı onun üzrə. Telefonda da aradı, deyir, şəhid, böyük bir zərbə, deyir, ata, deyir, şəhid olaram. Olanlar məndən əsk ediyor, şəhid. Deyirəm, mavi boləm mənim, aqlı boləm mənim. Onu çox əziyyətlə böyütmüşüm. Bir bacı olaraq. Onunla fəxr edirəm. Nə yaxşı ki, o mənim qardaşım olub. Axır vaxtda əsgərə girməmişdən qabağım. O bizdə yaşadı, bilir, bizim evdə qaldı, Bakıda. Təhsil var idi, liseydə, liseyə qəbul olmuşdu. Çox ağıllı uşaq idi, sakit uşaq idi. Çağırsaydın, uzaqda dururdu, çağırmasaydın, gəlmirdi uşaq. Çox yaxşı uşaq idi. Gedərkən də mənə dedi ki, öz-üzdən müqayət olun. Dedim ki, qardaşım, ki, qaydasın, əsgər gedməmişdi hələ. Dedi, gəlib görüşəcəm sizinlə. Bir anda, iki gündən sonra o əsgər apardı. Xəbər tutdu ki, əsgər gedib. Sadəcə, mən axırınca onu görməməyə məni yandırır. Onu yola salmamağa məni yandırır.
deyirdi. Yəni bizim münasibətimiz idi. Mən onun dilindən heç vaxt artıq əski kəlmə eşitməmişəm. Yəni çox yerini bilən, hər şeyin yerini bilən, böyük kiçik yeri bilən oldu. Ən böyük bacısı mənəm. Yəni bizim münasibətimiz elə idi ki, yəni mən onu adi qucaqlayanda utanırdı. Üzünü çevirirdi. Əskərlik vaxtında da yəni başqa telefonla zəng elədiyinə görə, başqa nömrəyə zəng elədiyinə görə zəng eləmirdi. Yəni mənə zəng eləmirdi. Həmişə bir dəfə valideynlərim onun yanına gedəndə zəng elədi. Soruşdum ki, niyə mənə zəng eləmirsən? Atamın nömrəsinə zəng eləmişdi. Dedi, mən burdan sənə başqa adamın nömrəsinə yığa bilmərəm. Nəsə bir sözünüz olarsa, nəsə bir sözüm olarsa ataya deyərəm, sizə deyər. Yəni, nə deyə bilərəm? Kaş ilə mənim qardaşım kimi, yəni hər kəsin qardaşı olsun, mən fəxr edirəm ki, mənim ilə qardaşım var. Allah nə biləm, mən belə gözləməzdim. Yəni, o demək olar ki, iki gündən bir zəng eləyirdim. Bir gün gec zəng eləyəndə çox narahat olur. Cəmi 19 il həyat yaşayır. 19 il həyat yolu çox qısa yoldur bala. Bu qısa yolda insanın hər xasiyyəti heç üzə çıxmır. Körpədir. Amma bütün qonşular, el, oba, kim danışırdısa bütün müəllimlər onun çox hörmətsiz, insanlara qayğı keş, diqqətli olmağından danışırdı. Burada bir qonşu var, qoca arvaddır. Həmişə deyirdim, bütün ayalla toğrul mənim əlim ayağımı kəsdi, əsgər getdi. Mən bütün işlərimə yarayırdı, hətta gecələr gəlib mənlə qalırdı ki, nənə tək qalmasın. Məktəb müəllimləri o yaş mərasimində ondan o qədər gözəl şeylər danışırdı ki, heç biz özümüz onun bu cürə olmağın bəlkə də başa düşməmişik. Elə bilmişik, hələ uşaqdır, məktəbə gedir, hələ uşaqdır, hələ böyüyəcək. Yaş mərasimində müəllimələrindən biri mənim yanımda belə bir söz dedi ki, Toğrul o qədər məktəbdə diqqətçilik idi, uşağa böyükə qarşı o qədər hörmətçilik idi ki, özüm o qədər sevdirən uşağı idi ki, hətta deyirdi o məktəbə gələndə dərsi öyrənməyəndə, mən ona acıqlanmağa da ürəyim gəlmirdi. Elə bilirdim ki, ona acıqlansam, o billur qabdı sınar. Sabah gələndə dərsi bütün uşaqlardan yaxşı oxuyub danışırdı, həm məni sevindirirdi, həm özü sevinirdi. Doğru 2019-cu ilin oktyabrında bala əsgərə çağırıldı. Həqiqi hərbi xidmətə 2020-ci ilin düz oktyabr ayında şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə kömək olsun. Bala, Kərbəla torpağı İmam Hüseyin şəhid oldu. Onu ilə ürvətə mindi, qüdrətli oldu. Yoxsa boz səhralıq idi. Qarabağda bizim şəhidlərimizin qanı ilə inanc yerimizə,
hörmət qoyduğumuz bir yerə. Əvvəldəndən onsuz ürəyimiz partlayırdı ki, Allah torpaqlarımız qalıb ermənilərin tapdağının altında. Onlar çox mındar millətdilər, pis millətdilər. Həqiqi mənada pis millətdilər, ha, belə sözlə deyiləsi bölür. Bir ovuzdular Azərbaycan xalqı, amma 10 milyondan çoxdur. Allaha çox şükür ki, Toğrul kimi balalarımızın hesabına, Toğrul kimi oğullarımızın, şəhidlərimizin hesabına torpaqlarımız qanla yuğuldu, təmizləndi vətənimizə. 200 il bundan qabaqdan torpaqlarımızdan hissə-hissə alınıbdı. Amma heç vaxt yeri qaytarılmayıbdı. Amma Toğrul kimi oğullarımızın, Ali Baş Komandanımızın, qüdrətli ordumuzun hesabına Allaha çox şükür ki, torpağımız alındı. Çox gözəl uşaq idi, sakit gəzərdi həmsə. Mən bacım qüsurludur. Bir dəfə bağlı sözünü deyə bilmədi. Danışmır, eşitmir bacım. Allaha o qədər yalvardım ki, Allah Rəbbim bir dəfə bacımın dilini aç ki, bala sözünü desin. Amma deyə bilmədi. Bazım eləməz bilə, biz dedik bana sözüm. 19 yaşındadır ki, çox körpə. Mən bir dələm nə deyə bilərəm, danışa bilmirəm mən. Kəşkə bazım bir dəfə bala sözün deyərdir. Həqiqətən bu uşaqların içərisində müəllimlərdən çox uşaqları tanıyan heç kəs var. Hamımız oxumuşuq, hamımız oxumuşuz, məktəbdə şagird olmuşuz, institut qurtarmışuz, Allaha çox şükür. Müəllimlərdən çox uşaqları tanıyan olmaz. Müəllimlər valideynindən də çox gözəl uşaqları tanıyırlar. Müəllimlər əgər bu uşağın haqqında, bu uşaq doğrudan da məktəbdə diqqətsizdir, müəllimə qarşı, uşaqlara qarşı, kim əgər biraz yaddara düşsə ona kömək eləməyə çalışan uşaqdırsa, deməli, bu uşağın qabında nəsə var, həyatında, rəcində nəsə bir şey var. Allah bu həyatı onlara tez vırdılar başa, şəhidlik zirvəsinə qalxdılar.